İpotekaya yararlı, mərkəzi kanalizasiyası, yolu asfalt. Bax gördüyünüz kimi dəyərli izləyicilər. Abşeron rayonu Məhəmmədi dairəsinin lap yaxınlığında. Paket kupça, bütün kommunallar 24 saat, jalüz qapısı. Bax gördüyünüz kimi söhbət bu evdən gedir dəyərli izləyicilər. 2 sot yarım torpaq sahəsində 4 otaqlı 130 kvadrat evin dörd bir tərəfinə də rahatcasına da keçmək mümkündür. Geniş balkonu, betonu, kəməri, qoşadaş tikilmə evdir. Bax görürsünüz dəyərli izləyicilər, həqiqətən də geniş balkonu, balkondan mətbəxinə keçidi. Sənədi torpağın da evin də kupçasıdır. İpotekaya yararlı evdir. Qiymət də 115 min manatına. Çox gözəl proyektdə tikilən evdir. Yeri də dəyərli izləyicilər isti poldur. Həqiqətən də çox zövqlə tikilən evdir. Kim alacaqsa alana da satana da Allah xeyir versin. Açıq studiya mətbəxdir, qonaq otağı. Bura koridordur. Sonra burada bir yataq otağı. Burada ikinci yataq otağı. Burada üçüncü yataq otağı. Burada sanitar qovşağıdır. Dəyərli izləyicilər, 115 min manatına satışa çıxır. Real müştərilərimizə də inşallah ev yiyəsi tərəfindən yaxşı bir endirim olacaq. Əlaqə nömrə 055 678 85 58 nömrəsi ilə buyurub əlaqə saxlaya bilərsiniz. Çox sağ olun. Allaha əmanət olun.